Salam hörmətli tamaşaçılar. Bugün Hasan bir resept sizə təqdim etmək istəyirəm. Tez hazırlanır, dadlı alınır, bahalı produkt tələb eləmir. Baxın, nə qəşəng və dadlı. Kim bilmək istəyir, mən necə pişirdim bunu, necə hazırladım? Mənimlə qalın və reseptinə baxa bilərsiniz. 700 qram xırda xırdalanmış çələm. Qıyma əti 500 qram. Məndə qarışıqdır qoyun dana əti. 4 ədəd yumurta, 1 ədəd baş soğan. Onu xırdalamaq lazımdır. 2 xörək qaşığı manlı. 1 dəstə şüqid. Hansı göğərti xoşlayırsınız, istifadə edə bilərsiniz. 1 xörək qaşığı duz və dadına görə istiyod. Hər şeydən əvvəl duz kələmə qatırıq və əzirik, yumuşaq olsun. Onu da demək unutdum ki, soğanı kələmlə əzmək lazımdır ki, soğanın da acılığı geçsin və o da yumuşalsın, dadı yaxşı olsun. Yaxşı əlinlə əzirik. Başqa adviyyatları qatırıq, qıyma əti, manlı, yumurta, stüd və göyərti. Göyərti yoxdursa, qatmaya bilərsiniz. Hamısı yaxşı qarışdırırıq. Bitki yağı əlavə edirəm, daha dadlı alınsın. Forman yağlayıram. Düzləşdirirəm. Üzərinə qara çörəyin otun səpirəm. Ağ tmini də səpmək olar. Çox gözəl qoxusu var. İsinmiş sobaya qoyuruq 220 dərəcəyə. Hazırdı. 30 dəqiqə sobanın alt yerinə qalmışdı və 15 dəqiqə üst qatında. 45 dəqiqəyə hazır oldu. Sərimçəyi əzib hamanın içinə qatırıq. Və bu yeməklə birlikdə təqdim edirik. Çox dadlı olur. Allah hamının süfrəsini bol etsin. Sizə uğurlar, hələlik.